daha salam, sabahınız xeyir olsun Nərmin, Ravan. Sizi və hazırda Azərbaycan televiziyasını izləyən elə bizə yenicə qoşulan hər kəsi belə bir möhtəşəm festivaldan salamlayıram. Bəli, durduğum məkan bayaqki istəndən fərqlidir. Deyim ki, hörmətli tamaşaçılar, bu uçmasa belə hazırda, yəni bunun içərisində dayanmaq özü belə çox həyəcan vericidir. Gördüyünüz bu helikopter haqqında biz sizə bir qədər sonra, dəqiqələr sonra daha ətraflı məlumatı verəcəyik. Əməkdaşlarımızla birlikdə. Bəli, hörmətli tamaşaçılar, gördüyünüz bu helikopter Gökbey adlanır və bilirsiniz ki, 2018-ci ildən etibarən Türkiyədə bu festival təşkil olunur və təşkil olunan hər festivalda məhz bu Gökbey helikopterləri məhz tamaşaçılara, izləyicilərə təqdim olunub. Bu dəfə isə məhz Azərbaycan izləyicilərinə təqdim olunur. Ümumiyyətlə, mən qısa məlumat haqqında istədim ki, bu Gökbey helikopteri hansı məqsədlər üçün istifadə olunur? Bizə Türkiyədən gələn qonaq məlumat verdilər ki, bu genel məqsədlər üçün istifadə olunur. Daha detallı bir, mən istəyirəm ki, onların özlərindən soruşaq. Salam, sabahınız xeyir olsun, xoş gəlmişsiniz Azərbaycana. Artıq bir neçə gündür ki, Azərbaycandasınız. Həm bu helikopter haqqında, həm Azərbaycan haqqında təəssüratlarınızı eşidək. Öncəliklə, hoş bulduk. Türkiyədən geliyoruz. Azərbaycan və Bakü çox güzel, kardeş ülkə. Gökbey helikopterinin baş teknisyeniyim. Şu anda Gökbey helikopteri genel maksat amaçlı Türkiye, Ankara, Tayyi tesislerinde üretilmekte. Genel maksat helikopteri ambulans, polis, jandarma, itfaiye için Türkiye ve dost müttefik ülkelere yapacağımız bir helikopter. Aha, Türkiye'de istihsal olunur bu. Evet, Türkiye'de yapılıyor. Ankara, TUSAŞ üretim hattımızda devam ediyor. Şu anda bu MOKAP helikopterimiz orijinalleri Ankara'da uçmakta. Genel maksat helikopterimiz son teknoloji, tamamen yerli. Genel maksat için kullanıyoruz. Polis, jandarma. Bunlar için... Bundan evvelki festivallarda da təqdim olunub mu bu helikopter? Ve Türkiye'de maraq necə idi, Azerbaycan'da maraq necə idi, biz müqayisə eləsək bunu? Yani Türkiye'de ve diğer gittiğimiz tüm ülkelerde ilgi gören bir helikopterimiz şu anda Türkiye'de ve dost ülkelerde merakla satışı bekleniyor. Seri üretimimiz başladı. İlk biz kendi silahlı kuvvetlerimize bunu teslim edeceğiz bu yıl sonunda. Bəli, hörmətli tamaşaçılar, gördüyünüz kimi biz bilirik ki, Türk şahinlərinin ötən gün Bakı səmasında biz maraqlı bir aviyaşolarında izlədik və bütün bunlar hər biri qürur vericidir. Qeyd edeyim ki, bu gördüyünüz Gökbey helikopteri də izləyicilər tərəfindən, festivala gələnlər tərəfindən çox böyük maraqla qarşılanır. Hazırda təmizlənmə işləri gedir, çünki ötən gün çox böyük izləyici olub, içəriyə daxil olanlar, uşaqlar, böyüklər, hər kəs burada şəkil çəkdirib, tanış olublar onunla. İndi isə yenidən bugün üçün növbəti dəfə hazırlanır və mən bir qədər də əvvəl də maraqlandım ki, həqiqətən də maraq çox böyükdür izləyicilərdən. Bura gəlirlər, məhz tanış olurlar. Bugün hələ yeni başlayır və gələnlərin sayında bugün daha çox artım müşahidə olunacağı gözlənilir. Qeyd edeyim ki, 33 ölkədən burada müxtəlif 500-ə yaxın xarici şəxslərin, eyni zamanda ümumilikdə isə 200 mindən çox şəxsin məhz ziyarəti planlaşdırılır məhz bu Texnofestdə. Hələlik isə bizim çatdıracaqlarımız bu qədər, söz sizdədir.